Valla. İki adet demeli baseyn var. Her baseyn tutumu 1000 tondur. 2000 ton su var burada. 2000 ton su olan tesadüf ki baseynin hiçbir koruma sistemi, hiçbir sanitari sistemi yoktu. Tam talihin hükmüne bırakıldı. Birbaşa bunun mesuliyetini rayonun icra hakimiyyəti, rayonun su idarəsi, içməli su idarəsi, rayonun deməli bu zona üzrə nümayəndəlikləri məsuliyyət daşıyırlar. Çox ağır vəziyyət var. Or ildən yuxarıdır bizim. Ha, su çəkilir, su çəkilir. Hələ ortaya şunu yoxdur. Bizi ağzına eşdirir, çəkilir deyə, çəkiləcək deyə. Ancaq yoxdur. Orada bir nə yoxdur, iş yoxdur. Yağış yağanda sular? Yağış yağanda su var, çaylaq suyu var, bulandıq. Çaylaq suyu bulandıq. Var. Bulandıq. Sən bulandıq. Bulandıq da bulandıq suyu var, çaylaq, qapqara. Bütün orqanlarına, təşkilatlarına müraciət olunur. Ancaq bu işdə heç bir irəliləyiş yoxdur. Biz yenə də müraciət edirik. Yenə də Azərbaycan hökumətinə bu işlə bağlı əlaqədə əlaqəsi olan, bu işdə birbaşa iştirak edən bütün idarə müəssisə rəhbərlərinə müraciət edirik. Gəlin bu işdə kömək edin, gəlin bu işdə bir vətəndaş mövqeyi qoyun. Bu kəndin su problemini həll etməyə çalışaq.